Salam dəyərli futbol sevərlər. Dünya futbol arenasında möhtəşəm futbol bayramı davam edir. Braziliya milli komandası möhtəşəm qollarla Serbiya milli komandasını məğlub elədi. Ekranda da gördüyünüz kimi dəyərli dostlar, Richarlison 62 və 74-cü dəqiqələrdə Serbiya milli komandasını məyus etdi və beləliklə ilk qələbəsini qazandı. Dünya çempionatının əsas favoritlərindən biri Braziliya milli komandası qrupda liderliyi İsveçrədən aldı. Hal-hazırda həm İsveçrənin, həm də Braziliyanın 3 xalı olsa da qollar vurulan qolların sayına görə Braziliya komandası qrupda liderdir. Qrupda yer alan digər komandalar Serbiya və Kamerun komandaları isə ilk oyunlarda məğlub oldular və 0 xala malikdirlər. Qeyd edim ki, oyunu İranlı baş hakim Əlirizə Fəqani idarə edirdi. 2010-cu ildə də bu baş hakimin idarəçiliyində oyun məhz 2-0 hesabı ilə başa çatmışdı. Oyunda açıq-aşkar üstün tərəfin məhz Braziliya milli komandasının olduğunu deyə bilərik. Richarlisonu görürsünüz ekranda. Hər iki qolun müəllifi Braziliya milli komandasının mərkəz hücumçusu, dəyərli dostlar, sizlərə təqdim olundu. Uğurlar, kimlər layiqdirsə, o da dünya çempionu olsun deyirik. Sizlər isə videonu bəyənin və şərhlər bölümündə fikirlərinizi yaza bilərsiniz. Sizcə Braziliya milli komandası dünya çempionu ola bilərmi? Ekranda gördüyünüz videolardan birini seçib izləyin. Hələlik.